Deməli millət, bu evləridir şərəfsizlərin. Nə deyim, daha siz deyin də qalanı sizə buraxıram. Çünki görək nə var orada. Bu onların evləridir. Erməni pişiyi. Dözlə, ehtiyat ol. O var mı? Ver birini aparmışam, birini de koy. Yani böyle bir şeyler var. Uşaklar bizim yemeğimiz. Bu bizimdir. Bu ermenindir. Bak onu ermeninin kavyasını. Çok tatlı. Yemeği sevmiyorsun. Sağ da orada. Sağ da ermenindir. Babu da. Bak onu ermenindir. De bak bu da ermenindir. Bu da ermenindir. Yok bazen özür. Böyle var. O da bizim yaşayışımız burada. Uşaklar. Bu şerefsizlerin təminatıdır. Baxın, ölün, ölün, qismət olmadı. Oğulsuz, eşin, dağılın, töşün. Qradat, deyə bura. Kəndə Ətər yoxdur ya. Kəndə şey, arpa kəcəy. Şun deyib var. Nə var bunlar? Bunların sortuna da vurmaq lazım deyib nədir?